Şamaxı şəhəri 2023-cü il üçün Türk dünyasının turizm paytaxtı seçilmişdir. Bu əlamətdar hadisə ilə bağlı 25 may 2022-ci il tarixdə turizm potensialının inkişafı və qarşıda duran vəzifələr barədə rayon mədəniyyət mərkəzində idarə müəssisə və təşkilat rəhbərlərinin turizm sektorunda çalışan sahibkarların və rayon ictimaiyyət nümayəndələrinin iştirakı ilə geniş müşavirə keçirilmiş. Tədbirdə giriş sözü ilə çıxış edən Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov mühüm hadisə ilə bağlı rayon sakinlərini təbrik edərək bu istiqamətdə qarşıda duran vəzifələrdən geniş söhbət açmışdır. Natiqlər çıxışında son illər ölkə başçısının diqqət və qayğısı nəticəsində rayonda aparılan abadlıq quruculuq işlərindən, həmçinin tarixi mədəniyyət abidələrinin əsaslı təmiri və yenidən qurulması nəticəsində rayon iqtisadiyyatının, mədəniyyətinin, turizm potensialının və digər sahələrin inkişaf etdirildiyini bildirdi. Tədbirdə Şamaxının turizm potensialının özündə əks etdirən video çarx nümayiş olundu. Sonda rayon ictimaiyyəti adından Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə müraciət qəbul olundu. Cəmilə Nəsirqızı, Rafiq Əsənov, Elçin Məlikov, Dünya TV.